Xəzər Universiteti Sumqayıt Dünya Məktəbinin təşkilatçılığı ilə Heydər Əliyev Mərkəzində 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunan tədbir keçirilib. Tədbirdə çıxış edən Xəzər Universitetinin təsisçisi və rektoru, Dünya Məktəbinin təsisçisi Hamlet Saxanlı bayram münasibəti ilə qadınları təbrik edib. Bildirilib ki, Azərbaycan qadınları tarixin bütün mərhələlərində qəhrəmanlıq, fəallıq nümunəsi göstəriblər. Sumqayıt şəhər icra hakimiyyətinin məsul işçisi Mehriban Nəcəfova bildirib ki, Azərbaycan qadınları tarixin bütün mərhələlərində qəhrəmanlıq, fəallıq nümunəsi göstərib, öz milli xüsusiyyətlərini, sədaqətliliyini, ülvi, ali hisslərini qoruyub saxlayıb, tədbir ədəb bədii kompozisiya ilə davam etdirilib. Şəmsistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.